Bu kişi deyil, siz bundan nə istəyirsiniz? Bu deyil, aşıq deyil. Deyim. Hə, Dinleyin. deyil. Der ki saz Ha. bizim ant yerimizdir. Folklorumuzdur. O saz çaldığın zaman yanında hanımlar rəqs eləməsin. Bu saza Bu hörmətsizlikdir. aşıq variantı çalınır, axı özünün öz yolu, öz dəstəyi, o Türk saz kimi çalınır. Bax, O Sazlı desinlər xanımlar oynamasın da. O nə deməkdir ki? Bu da musiqi alətidir də. Sazı ümumiyyətlə kim and içində? nətər olur, sazın başını oynatırlar, başını alırlar, vururlar, çırpırlar, onda bir şey olmur. bax onda da Fəzail miskinli deyir ki, mən zəng elədim Aşıq Mübarizə ki, o saza qarşı hörmətsizlikdir, bir də etmə. Mübarizə ondan sonra etmədi. Mübarizə dostum daşı fəzadə istəmirəm, mən bu mövzuya qarşıyam, amma bu uşaq haqqında demək istəyirəm ki, Aha. bu incəmatdan Allah rızsın verib, çörəyin qalır, nə işin var bunda? Bu saz çalmasa düzəlir hər şey Azərbaycanda, hər şey problemlər hamısı həll olunur sazla bağlı. Yox, elə demək.